Ey imtihana çəkilmiş xanım, ya mumtəhənə. Ey sınağa çəkilmiş xanım. İmtəhənəkillahəl-ləzi xaləqəki qəblə ən yəxluqəki. Ey imtihana çəkilmiş xanım, yaradan səni yaratmamışdan öncə, bu dünyadan öncə imtihana çəkdi. Fəvvəcədəki lima imtəhənəki sabirə. Baxdı, gördü səbirlisən. Allah qiyməti verib Zəhra, səbirlisən. Xaliqin imtihanı zərfiyyətlərə və tutumlara görədir. İmtihanlarımız boydayıq və imtihan tutumumuz qədəri gəlir. Həzrət Fatimə hara? İndi onun imtihanı necə olmalıdır? Onun imtihanı da böyükdür. İnsanın şəxsiyyəti uca olanda himməti də ali olur. Hədəfi də böyük olur. Belə böyük bir missiyaya sahib olan insanın qarşısına çıxan imtihanlar da ağır olur. Hədəf böyüyəndə imtihan da böyüyür. İmtihan hədəfə görədir. Hədəf də şəxsiyyətə uyğun. Adam ruhu böyüyəndə böyük hədəf seçir. Elə ki, böyük hədəf seçir, imtihan da böyük olur.